Kadrda gördüyünüz bu gənc vətən müharibəsi qazisi Araz Sayevdir. Xaçmazın Çinartala kənd sakini olan 20 yaşlı Araz 2019-cu ildə hərbi xidmətə yollanıb. Hərbi xidmətini kəşfiyyat bölüyündə keçən Araz Sayev vətən müharibəsi başlayan gündən döyüşlərə qatılıb. Talışkənd və Suqovşanın azad edilməsində xüsusi şücaət göstərib. Bu döyüşlər zamanı yaxınlığında artilleriya mərmisinin partlaması nəticəsində travma alıb. Bir müddət Zərdab rayon mərkəzi xəstəxanasında müalicə olunduqdan sonra yenidən cəbhəyə yollanıb. Vətən müharibəsində göstərdiyi şücaətinə görə cəsur döyüşçü, Suqovşanın azad olunmasına görə və döyüşdə fərqlənməyə görə medalları ilə təltif edilib. 5 ay öncə ordu sıralarından təxris olunan qazinin yeganə problemi işlə bağlıdır. Bir çox yerlərə, qurumlara iş kimi müraciət eləmişik, amma ki, müsbət cavab gəlmir bizə. Yəni, bir çox yerdən iş təklifi, məşğulluqdan falan... Məsəl üçün 250 manatlıq işə, 250 manatlıq işdə uzaqdadır, yəni aylıq xərci var, rastqot var, onda çıxanda 100 manat heç pul qalmır. Yəni istəyim odur ki, yəni, dövlət işinə təmin olunum, mən də ailəmə, özümə həm kömək olun, dəstək olun. Onu da bildirək ki, Arazın atası İbrahim İsayev də 1-ci Qarabağ müharibəsinin iştirakçısıdır. O bildirir ki, 5 nəfərdən ibarət ailədə heç kim rəsmi olaraq işləmir. Oğlunun işlə təmin olunması üçün müxtəlif qurumlara müraciət edən ata hələ ki, müsbət cavab almadığını deyir. Mən özüm şəxsən 10 ay qədər 10 müraciət eləmişəm. Bunların içində adını sadalayacağım, Daxili İşlər Nazirliyi var. Fövqəladə Hallar Nazirliyi var. Məsələnin 50 istiqamətində Dövlət Məşğulluq Agentliyi ilə əlaqə saxladıq. Agentlikdən bildirildi ki, 2020-ci ilin iyun ayının 23-də Araz Sayevin anası Aybən Sayeva özünə məşğulluq proqramına cəlb olunub. Bizim müraciətimizdən sonra isə Arazın özünün məşğulluğunun təmin edilməsi məqsədi ilə onunla əlaqə saxlanılıb. Vətəndaşa məşğulluq alt sistemindəki vakansiya bankında mövcud olan vakansiyalar barədə ətraflı məlumat verilib. Lakin o, Azərbaycan Respublikasının Daxili İşlər və ya Fövqəladə Hallar Nazirliklərinin yerli qurumlarında çalışmaq istədiyini bildirib. Vakansiya bankında vətəndaşın istəyinə uyğun vakansiya olmadığından göndərişin verilməsi mümkün olmayıb.